Torpaqlarımıza azadlıq gətirənlərin sırasında onun da imzası var. 22 yaşlı şəhid Gizir Xudayar Yusiflinin. Vətən savaşında qəhrəmanlıq göstərməklə yanaşı məlahətli səsi ilə də dəstək olub döyüş yoldaşlarına. Düşmən tapdağından təmizlənən vətən torpağını elə vətəni tərənnüm edən ifalarla salamlayaraq həmin tarixi anları telefonun yaddaşına köçürüb. Reportajı izləyək. Böyünlər böbülə çəmən yaxşıdır, insan çılan əzar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır, adı gəncə könüm dastana döndü, dastana döndü. Özü də dastana döndü. Cəsurluğu, mərdliyi, qəhrəmanlığı ilə yazdı dastanını. Şəhid 22 il əvvəl Bərdənin Qazı Qurdalı kəndində doğulmuşdu. Dünyaya göz açdığı 24-cü gündə Tanrı atasını aparmışdı dərgahına. Ona görə də nənəsinin himayəsində böyüyür. O da mən balam kimi böyütmüşəm, nəvəm kimi yox. Onun görüşünə getdim Füzuliyə zastavaya. Nənə qorxmursan, dedim, yox, nənə qorxmursan, niyə qorxuram? Orada mənə sual verdilər ki, uşaqlar dedi ki, nənəmə sual verin, gör nənəm sənə. Uşaqlar dedi ki, nənə, oğul nədən tər? Dedim, başım, bütün analar dünyaya oğul gətirir, bilir ki, vətən üçün gətirir. Oğul vətən üçün lazımdır. Elə Xudayar da vətən üçün doğulmuşdu. Əslində, musiqiçi ola bilərdi. Bərdə bir saylı uşaq musiqi məktəbinin xanəndəlik ixtisasını bitirmişdi. Amma hərb sənətini seçdi. Xidmətdən sonra kiçik Gizir hərbi rütbəsi alaraq sərhədlərimizin keşiyində dayanır. Döyüşə könüllü yazıldığından, döyüşdə olduğundan xəbərimiz olmayıb. Hər dəfə zəng eləyəndə gülə-gülə, zarafatla, amma tezliklə gələcəm, görüşəcəyik, biz burada təlimdəyik. Mən onunla boyda ağır döyüşlərdə olduğunu hiss eləməmişəm. Bir dəfə telefonumu danışanda güllə səsləri gəlir, dedi, ana, bugün zəngilan alınıb, uşaqlara ateş və şanlıq eləyir. Amma mən onu hiss eləyirəm ki, balam döyüşdədir. Mən özümdə güc tapdım, onu qorxusmadım. Ancaq onu deyə bildim ki, bala, torpaq, bütün bu yerdə qalanlar sizə əmanətdir. Yanındakı yoldaşlara qurban olum, hamınız sağ qaydasınız. Şuşanın dağları, başı dumanlı, qırmızı qaftalı, yaşıl tumanlı, dərdindən ölməyə çoxdur cümanlı, dərdindən ölməyə çoxdur cümanlı, ay qız buna qalırım dərdindən, bunu bil, danışmasan da balan, barı göz, ay qız buna qaşır, buna tər, ölürəm dərdindən, bunu bil, danışmasan da balan, barı göz. Xudayarın ən böyük arzusu Qarabağın incisi, baş tacı Şuşanı görmək olub. Elə 9 yaşında ifa etdiyi məşhur mahnını da orada oxumaq istəyirdi. Qismət beləymiş. Oktyabrın 23-də Zəngilanın Ağbənd qəsəbəsi uğrunda döyüşdə ağır yaralanan Xudayar şəhidlik zirvəsinə ucalır. Bugünkü günü Xudu şəhid olub, Xudunun döyüş yoldaşları bizə gəldilər. Onlar danışanda biz biləndə ki, Xudu döyüşdə şücaət göstərir. Xudu Kəlbəcəri uğrunda, Xudu Murovda, Hilaldağ uğrunda, Xudu Hadrutda, Füzulidə, Xudu Zəncilanda, Qubadlıda, Xudu döyüşdə olub da qrup olub. Bunda Xudu səndənə kəşfiyyatla ilərləyirmiş. Biz onu da bildik ki, Xudu döyüşürmüş. Xudunun şəhidliyini darıxmaq hissimiz böyükdür, amma şəhidliyi bizi, onsuz da biz ondan uşaq vaxtdan fəxr eləmişik. Şəhid durandıq, daha fəxrləndik ki, Xudu çox ucaldı, elə ucaydı. İndi Xudayardan geriyə qalan Zəngilanda oxuduğu vətən mahnısıdır. Sosial şəbəkələrdə ən çox izlənən bu video həm də ailəsinin təsəlli yeridir. O, Şuşanı görməsə də, Şuşa azad oldu və orada dalğalanan 3 rəngli bayrağın qırmızısında bütün şəhidlərimiz kimi onun da qanının rəngi var. Adı gəlcək ölüm, dastana döndü, dastana döndü. Çox sevirəm ki, qanı yerdə qalmadı. Çox şükür ilahiyə ki, torpaqlarımız azad oldu. Bir yandan pis oluram ki, balam kimidir. Bir yana da çox qürur duyuram ki, mənim də nəvəmim o işdə payı var. Günel Habil qızı Elnur Tofiq, Elşad Heydarov, Xəbərlər.